Ermənilərin pilotsuz uçuş aparatı vuruldu, döyüş heyəti məhv edildi. Düşmənə məxsus PUA vurulub və artilleriya qurğusu döyüş heyəti ilə birlikdə məhv edilib. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Vaqif Dərgahlı deyib. O bildirib ki, bu dəqiqələrdə Ermənistan silahlı qüvvələrinə məxsus PUA vurulub və düşmənin atış mövqeyindən yerləşən artilleriya qurğusu döyüş heyəti ilə birlikdə bölmələrimizin sərras atışı ilə məhv edilib. Ermənistan kütləvi informasiya vasitələrində Azərbaycan ordusunun bölmələrinə məxsus növbəti PUA-nın güya vurulması barədə yayılan məlumata gəldikdə isə bildirir ki, bu dezinformasiyadır. Həqiqəti əks etdirmir və Ermənistan Müdafiə Nazirliyi rəsmisinin öz uydurmasıdır. Azərbaycan ordusunun bölmələrinə məxsus PUA-lar tam tərkibdə sıradadır və heç bir itki yoxdur, deyə qurum rəsmisi bildirib.